Mənim haqqımda orada burada danışanlar var ha. Mən ən azından kişi şotuna yaşayıram. Qız şotuna keçiş olmaqdan yaxşıdır. Kişi şotuna yaşamaq 1000 qat qız şotuna yaşamaqdan qeyrətlidir. Yəni ki, ağıllı olun da xahiş edirəm. İlişməyin mənə, ilişməyin. Mən 25 yaşında sərbəst, azad bir qadınam və subayam. Mənim həyatımda normal bir şeydir, mənim sevgilim ola bilər. Yəni burada qəbahət bir şey yoxdur. Mənim ayağım boyda uşaqların sevgilisi var, gəzməkdədirlər, tozmaqdadırlar, qəlyandadırlar. Yəni hansısa mənə də yaşayırıq. Neynəməliyəm? Ayrılmışam deyə durub özümə qaraları bağlayıb öldürməliyəm. Uşağım yox, bir problemim yox, evim, eşiyim, ailəm. Yaşayıram. Neynəməliyəm? Neynəməliyəm? Həyatım bundan bitib. 25 yaşım var hələ mənim. Mənim həyatım qabaqdadır. Belə gəzməyimdə, əyləncəmdə, yeməyimdə, içməyimdə, həyatımın dadını çıxardıram. Belə bacarın siz də elə olun. Neynəməliyəm? Qaraları bağlamalıyam. Oturub ağlamalıyam bütün günü. Ağlayıram, o da ara sıra. Olur, hamı da olur o duyğusal anlar. Və kimə xoş deyil məni izləməsin. Mənim videolarım altında kommentariya yazmaq üçün məni follow eləməlisən. Və məni bəyənmirsən, məni follow eləyirsən, üstəlik də ağzına gələn rəylərdə yazırsan. Qurban olum, belə səni yandırıram. Blok elə get də, görməsin gözümə. Onsuz da qaçacağım bir yer yoxdur. İnstagramda hara girsən, bax bu smiley, bu sifət onsuz da qabağıma çıxacaq. Hara qaçsan da xeyri yoxdur. Məni əgər görmək istəmirsinizsə, Instagrama girməyin. Ya da hansı səhifədə gördünüz, atın bloka. Yəni ki, bir insanı bu qədər içində kin, kudurət, nifrət olmamalıdır. Əgər mənim sənə pisliyim dəyməyibsə, ola bilər, məcbur deyil məni sevəsən, bəyənəsən. Amma ən azından zəhərimi tökmədə mənim rəylərimə. Sizin kimi mındar məxluqlardan ötürü mən kommentariyalarımı bağlayıram. Bir də onu deyim, atalarımız nə deyibsə düz deyib. Pişiyin əli ətə çatmayanda diriklənib. Və mənim izləyicilərim, mənim üçün narahat olursunuz, bilirəm, başa düşürəm. Amma inanın, çox xoşbəxtəm, halımdan çox da məmnunam. Və bilin, məni tanımırsınız. Mən bir yerdə ki xoşbəxtəm, o yerdən heç vaxt əl çəkmərəm. Sonu ölüm də olsa, axıra qədər, sonuna qədər mübarizə aparam. Əgər mən mübarizəmi kəsmişəmsə, o yerdən əl çəkmişəmsə, deməli o yer üçün, mənim üçün artıq bitmişdir yəni. Yəni mənim üçün heç də narahat olmağa dəyməz. Mən halımdan çox da məmnunam, çox da xoşbəxtəm. Həyat mənə gözəl. Zəncirlərim atıb məni, lazelətə satıb məni, gör necə ağlatıb məni, vay dədə, vay, vay dədə, vay. Zəncirlərim atıb məni, lazelətə satıb məni, gör... Aşkım bir dənədir, bir dənə, bir dənə. Mən aşkımın dəlisiyəm, dəlisiyəm, dəlisiyəm. Ürəyimi vermərəm başqa heç kimə, heç kimə. Mən aşkımın dəlisiyəm. Aşık. Mənəm aşık. Canan. Mənəm canan. Uğraş. Sən uğraş. Məni, yüzlərin ayımı səni, qaşların yaymı səni, görüb tamam olamam, bilməm nişətdir məni. Oh, yubi maya, maya krasivaya. Elə bil başqası yoxdur. Çoxlu olur toyu, təsiqi var ömür boyu. Arağa deyir limon suyu. Ver nallasın, qoy partlasın. Ver nallasın, qoy partlasın. Qoy partlasın. Yadıma kim
başım, kimden arayım? Derdim o kadardı ki, kimden danışım, kimden danışım? Sevgi çırakları sönsün, bütün ümidler yönsün. Pişman olup geri dönsün, başıma fırlansın elə, başıma fırlansın elə. Qoy məni qıskansın elə, qoy məni qıskansın elə. Kəf gezə paltar. Öpmürlər qadını, dadını çıxardırlar. Yatırlar, bir həftə adını çıxardırlar. Sonra gedib kişilikdən danışırlar. Sən öl bırak, sevginin axını çıxardırlar. Hello. Nə qəşəy gülməyim var, məni də gülmək tutur. Hələ sənlə danışsam qoymarsan ağlayım mən. Həyatı da ağladır məni. Kimə deyiblər? Xətrimə bir sən nə qədər deyiblər məni. Belə bir xətrim poliklinikada gələn də deyir. Ha, şunu da unutma. Benim olan benimdir. Ancaq mən vazgeçtirdim. Saçından tutdu, duvara pişdirdim. Kavga mı ettiniz? He. Saçını mı yoldun? He, yoldum. Bir sabah da kocanı öperek işe uğurlasan günah mı girersin? Aa, hangi sabah yapmadım? Gece bağır çağır, ortalığı kır geçir, sabah da Leyla'cığım bir tanem. Yok öyle. Sağa bak, sola bak, tekrar sağa bak, tekrar sola bak, bana bak. Tipine bak. Uzun olurum. Hedelenme. Ölürüm. Sen Allah. Bu akşam ölürüm. Bugün nere? Sırf senin için ölürüm. Ay bu ne adam? Beni ölüm bile anlamaz. Ay valla sen bak harap olup sen. Dua et ki benim gibi sessiz ve sakin bir karın var. Başkası olsa 5 dakika katlanmaz sana. Allah'ın cezası. Ama artık susmayacağım. Konuşacağım. Ebediyen konuşacağım. Duyuyor musun beni? Duyuyorum karıcığım. Bağırmana gerek yok. Şu kadarını söyleyebilirim. Kim ne derse desin, ne yaparsa yapsın, vazgeçmeyeceğim. Bir tane kız var, geldi ki Kenan, ben Rauf'u sevirəm, sonra fikirleşen Məişalı sevirəm, sonra Natiq'dan hoşum gelir, biraz da Rəhmanla fırlanmam. Ben deyorsan xəstəyəm. Bilirsən mi? Hay. Rus dilində. Niye bilmedim ben de? Samlenya ne demekti? Kamni? Samlenya. Samlenya? Ha. Öyle söz yok. Ha? Öyle söz yok. Samlenya. Ha? Duydum ki yüzüme karşı konuşmaya cesareti olmayanlar arkamdan atıp tutuyormuş. Ama bilmedikleri bir şey var. Benle ya dost olur ya da düşman. Dost sildiğinde çakal olmuyor. Koy patlasın, koy patlasın, koy patlasın. Ona gülçüme sok içirdin, ne ama çağırdın, kışkırdın ki. Kışkırdım ben sana. Sana kışkırma olmaz. İşittim de duydum. Orada sok içirdim. Avara hayat kurma, Rum kanı doldurma, canıva ziyan vurma, pive arak meydi. Hamısı boş şeydi, hamısı boş şeydi. Biz ne yaparsak yapalım, onlar her zaman bir şey derler. Çok hızlı yaşarsın, yavaş git derler. Yavaş yaşarsın, ölü gibisin derler. Gülersin, ne bu deli gibi gülüyor derler. Ağlarsın, bunalım derler. Ne dersen he? Hele yok, hele yok. Ne dersen ha? Dayı sen ne indi? Üyeyim. Sonra? Aşkım. Dayı sen ne alsın? Sinli kuş. Başka? Dayı kim indi? Aşkım. Efendim aşkım. Aşkım. Söylesene aşkım. Ben seni seviyem. Ben seni sevmiyem. Ama ben seviyem. Sümüklüsün aşkım. Bak. Kuşkadan allam senin. İstesen ollam senin. Ağzınıyım Ayçan'a, maslahatimdir sana. Dilini karnına soksam, bir tane zengime yoksa. Yok eşi asla boşna. Alamin öpse palojna. O günler
qay saxladı. Tez tələsiz sənədlərimi yoxladı. Sağ olsun ancaq cərimə yazmadı. Yaxşı polislərin başına fırlanı. Lab istəsən buralardan gedərəm. Təki sən xoşbəxt olasan. Девочка, бандам, девочка. Девочка. Джеки Чан, я люблю без дихта. Yoxsan yanımda, evin otaqları gəlir üstümə, üstümə. Niyyətin nədir de, məni öldürmək mi, durmaq mı qəsdimə. İki dünya bir, olsa üstümə gəlsə vaz. Bir vəfa, bir vəfa atmışsan onlara. Elə yandırmışsan sevmərəm bir daha. Bir vəfa, bir vəfa atmışsan. Ay. Ay. Love. Yes. You. You. I love you. I love you. Yeah. Tibia. Tibia. Loop. Mama. Loop. You. Я тебя люблю. Qaqa, bir əxtanla da bilirsən nəyə fikirləşirəm. Yarım saat bundan qabaq ürəyim ağrıyırdı. Ürək həkimi var, Seva xanım. Ona zəng elədim, telefonu əri götürməyə belə. Sən kimsən? Dedim, arvadımın xəstəsi. Dedi, yervi denən, gəlib səni növü şəxsən özüm vuracaq. Onda belə çıxır ki, bunun əri də həkimdə, qaqa. Ay, bacı. Hə? Mən gedirəm Rusiyaya. Cəhənnəmə cəsbət, zoracaq. Gözlərim var, iki gözlərim var. Darıxmayacaq, Şaxta babadan nə istəyirsiniz? Şaxta babadan iki baş şey, şey, adı nə idi? Soğan. Evdə qəşən ətsiz boz başımız var, o nə imicə. Ürəyim aşkım deyə bilirsən mənə. Nə? Ürəyim aşkım deyə bilirsən mənə. Hə, niyə demirəm? Bədi, deyə. Ürəyim aşkım. Nasıl olmuşum? Bəyəndin mi? Aferin. Bak adama dönmüşsün. Elbisem güzel mi? İyi, iyi. Bayağı yakışmış. Ya saçlarım? İyi. Nasıl kumardır daha sevdalı bakışlar. Al bu da menden sana imzalı bakışlar. Mene senden kala, meni menden ala. Pervane bilirdi her dem. Şemdeki yer yeri gemden. Sen onu hiç soruşma menden. Senin olsun, senin olsun. Pervane bir... Senden beni affetmen istemiyor. Bana yine eskisi gibi gülüm, beyaz gülüm demeni de beklemiyorum. Buna hakkım yok biliyorum. Ne olur yaramı deşme. Farz et ki... Beni öpsene. Yok ama seni öpmem. Ne için? Sana dedim ya, olmaz. Sen öp. Öpmem. Ben öpüyorum. Tamam. Tamam, görüşürüz. Ay canım benim. Senden suyum gelmir, çöreğim gelmir. Ben seni yüreğime niye salmışam? İndi çıkartmağa yüreğim gelmir. Yine aşık tekədə, sen gidersen neydə? Yanına gelene kadar yollara baktıkça baka gözü yaşların süzüle. Yav sen ne güzel çocuksun yav. Ağzın şeker gibi, burnun kaymak gibi. Seni pastanede mi yaptılar? Hangi pastanede yaptılar seni? Aynısından var mı gidir acaba alacağımdan? Kara kaş, kara göz, yanağı kallı kız. Şirin dil, gülerüz, dodağı bal.